hökuməti tənqid edən istənilən adam əslində dövlətə qulluq edir. Dövlət deyəndə biz çox zaman ancaq hökuməti düşünürük. Opxalifət partiyaları, vətəndaş cəmiyyəti, media, yəni ki, bunlar hamısı dövləti ən e, təşkil edir. Yəni bu əslində real ehtiyacdır. Danışdıqları şeylər o qədər darıxdırıcı, o qədər sıxıcı idi ki, cəmiyyətlə də elə danışırlar Azərbaycan cəmiyyəti ilə. Bürokratlar халqla danışmaq gündəsindən kənarda qalıb qaldı. Çünki onlar onu bacarmırlar. Rəşad Salam. Salam Ruslan. Xoş gördük səni. Bizim sənlə həmişə söhbətlərimiz çox maraqlı olur, nə mənada maraqlı olur. Biz məncə baş verən hadisələri həm tarixi kontekstdə qoya bilərik, həm də müasir zamanın çağırışları nöqteyə nazərən bir yerdə təhlil edə bilərik. Ona görə də deyirəm ki, indiki musaidəmizdə elə o istiqamətdə olacaq. Məncə Əkinçinin dinləyiciləri üçün çox maraqlı olar. Əlimizdən gələndə edəyərik. <laughs> <laughs> bu Azərbaycanın taleyində son aylarda belə fundamental hadisələr oldu məsələn müharibə oldu 44 günlük müharibə. Onun təsirini biz e, məni ilə görək ki, çox az ölçüdə görə bilirik, çox böyük ölçüdə də görə bilmirik hələ ki. Bəlkə bunun üçün müəyyən bir zaman keçməldi. Bunun üçün müəyyən bir ümiyyətlə analitik infrastruktur olmalıdır ki, o müzakirə edilsin, yazılsın bu haqqda. Hətta sənətdə, incə sənət ədəbiyyatda bunun refleksiyası olsun. Amma yenə də biz çalışaq ki, bu müsahibəmiz ərzində ə, ən az ordada 1-2 dən vacib punktlar var idi ki, onlar haqqında bir az fikir mübadiləsi apararaq çox tez-tez birlik məsələsi qabardılırdı. Və bu birliyi elə qabardırdılar ki, müharibə vaxtı birinci real olaraq bunu hiss edirdin. Məsələn mən özümdən özümü müşahidələrlə nəşəm real olaraq hiss edirdim ki, məndən eyni hüşüncəni paylaşan milyonlarla azərbaycanlı var. Bu açıq mənim özümü hiss etdiyim idi. Digər tərəfdən ərtəya nə qədər mənim istedadlı hesab etdiyim azərbaycanlılar çıxdı. İstər müharibəyə qarşı olsunlar, istər müharibəni dəstəkləsinlər, yəni ki, Azərbaycan torpaqlarının azad olunmasını dəstəkləsinlər. Xeyir istedadlı azərbaycanlılar çıxdı. Həm arqumentlərini çox yaxşı formalaşdırırdılar, həm ə, bilirdilər ki, ə hədəf nədir və o hədəflə bağlı çox yaxşı özlərini ifadə edirdilər. Nə çox maraqlı gəlirdi. Amma birlik tək bununla ölçülmür. Birliyin əsasında həm də ə, insanların gözləntiləri var idi ki, müharibə bitəndən sonra, qələbə əldə ediyəndən sonra Azərbaycan da dəyişəcək müxtəlif siyasətlərdə. İndi mən özüm çox uzatmadan sənin fikrini almaq istəyirəm ki, ümumiyyətlə bu birlik ə ifadəsini birliyi bir məfhum olaraq bir təhlil eləyirsən. Fikirlərin bu haqda maraqlıdır. Çox sağ ol Ruslan, çox maraqlı giriş elədin və <coughs> mənə elə gəlir ki bu birliyə biz millətçilik çərçivəsində konseptual olaraq baxa bilərik. Millətçilik nationalism deyilən anlayış ki var milli dövlətin formalaşmasında xalqın və ya o ərazidə yaşayan insanların hansı hisslərdən keçməsi, yəni bunun emosional, psixoloji bir belə bir vəziyyət var ki, və deyənlərə görə məsəl üçün millətçiliyi dövlət yaradır. Və çox maraqlıdır ki, 90-cı illərin millətçiliyi ilə ə 2020-ci ilin milliyyətçiliyinə biz müqayisə etsək, 2020-ci ilin milliyyətçiliyi struktur olaraq tamamilə fərqli bir şeydir. Çünki dövlət institutları və dövlət daha fərqli şəkildə inkişaf etdi və formalaşdı və onun yaratdığı, məsəl üçün məktəb vasitəsilə, dil vasitəsilə, media vasitəsilə onun yaratdığı bir yeni bir şəkil formalaşdı. Dövlət deyəndə mən sadəcə hökumət institutlarını nəzərdə tuturam. Yəni buna hətta müstəqil media və ya vətəndaş cəmiyyəti partiyalar da daxildir ki, son 30 il ərzində bunlar insanların insanların zehniyyətini formalaşdırdılar. Bu bu məsələdə, yəni Azərbaycanlı olmaq nə deməkdir, Qarabağın bu məsələnin kontekstin içində rolu nədir ibarətdir dil məsələsi məsəl üçün çox eee aktual və vacib bir məsələyə çevrilib insanlar üçün və bu günə qədər də müzakirə olunan bir məsələdir ki bu ə, həmin o millətçilik kontekstinin içindədir. Və ə, çox maraqlı bir şey isən dedin, mən də istəyərdim o oradan eee biraz mülahizə edim. Məsəl üçün fərqli insanlar fərqli yerlərdə, hətta fərqli ölkələrdə eyni ideyanı bir an içində deməli qucaqladılar və bunun üzərində həm emosional, həm intellektual söhbətlər başladı. Buna Benedict Anderson məşhur politoloq buna emergent community deyir. Yəni qəyali icma qurulur. İnsanlar bir-birini tanımırlar, amma eyni ruha eyni məqsədə, eyni mərama xidmət edirlər və özlərini hansısa bir icmanın bir parçası hiss edirlər. Bu çox çox maraqlı bir şeydir və mənə gəlir ki <coughs> hətta mən məsəl üçün bir evir status yazmışdım Şuşa azad olunduğunda ki, bu əslində bir millətin yenidən doğulması kimi bir şeydir. Həqiqətən də, yəni o xəyali icma ən çox böyüdü, genişləndi və ə, demək olar ki, hər kəsi içə aldı. Çox maraqlı bir ə, vəziyyət ə, yaranmışdı. Ə, və mən düşünürəm ki, hətta məsəl üçün müharibə əleyhinə olan insanlar belə o icmanın içində idilər. Yəni ki, o ə, diskursun içində idilər. Üz istəyirəm sözünü kəsdim. <coughs> Bu bizim ikimizin razılaşdığımız nöqtələridir də deyək ki. Çalışaq indi biraz buna tənqidi istiqamətdən baxaq. Mm -hmm. Yəni bir tərəfdən xoşdur ki, ə, bu qədər böyük bir toplumu, yəni Azərbaycan Qafqazda digər ölkələrdən əhali ətibarı ilə daha çox ə, insanın yaşadığı bir ölkədir də. Ə, bu toplumun horpaqlarının işğaldan azad edilməsi faktoru bu onları birləşdirən bir nöqtədir. Hə. Digər tərəfdən də <coughs> mənim hiss etdiyim budur ki, bu nöqtə e, yalnızca bu kimi məfhumlar ətrafında hiss olunur bu ortaq nöqtə. Məsələn, birlliğimizi biz təhlil edəndə, mən özüm şəxsən daha dərindən təhlil edəndə görürəm ki, bu birlik konstitusion birlik deyil. Hı -hı. Bu birlik deyək ki, hansı vətəndaş hüquqları, sosial ədalət prinsipləri ətrafında yaranan bir birlik deyil. Və bir növ mənə biraz yarımçıq birlik gəlir. Yəni mm -hmm. nəsə çatmır ki, o bu, bundan irəli gələn, bu, bu birlikdən irəli gələn o enerji, o birlikdən irəli gələn bu istedad ifadəsi, intellekt ifadəsi həm də transfer olunsun ki, digər məsələlər də həll olunsun Azərbaycanda. Mm -hmm. Çox ə, düzgün qeyd edirsinizsən ki, ə, bunlar əslində bu biz paralel müstəvilər kimi baxa bilərik. Bir müstəvidə ə, demək olar ki, bütün əhalini, insanları əhatə edən bir xəyali icma qurulur ki, bu kimliklə bağlıdır, o hisslərlə, millətlə bağlıdır. İkinci bir tərəfdən ə, cəmiyyətin monolit olmadığı məsələləri var ə məsəl üçün əm sosial məsələlər, iqtisadi məsələlər ki, burada əslində hamıdan eyni mövqeyə gözləmək ə, biraz ə, düzgün olmaz. Niyə olmaz? Çünki insanların sosial və iqtisadi məsələlərdə maraqları fərqlidir. Maraqları fərqlidir, statusları fərqlidir, qorxuları fərqlidir. Qorxuları fərqlidir və xüsusilə də biz məsəl üçün son 30 ili götürsək yenə də, yəni o millətçilik məsələsini biz danışdıq ki, bu 30 ildə necə inkişaf eliyibdi. Eyni zamanda bu 30 ildə başqa bir şeydə inkişaf eliyibdi və bu da sosial bərabərsizlik idi. Ki bu Sovet dövründə sinifsiz cəmiyyət ki formalaşdırıldı ki tamamilə sinifsiz deyildi, amma ən azından məsəl üçün ideoloji olaraq sinifsiz cəmiyyət hesab olunurdu və sinifsizliyi daha çox idi, indiki cəmiyyətlə müqayisədə son 30 ildə formalaşan bir kapitalizmin nəticəsində formalaşan bir sosial bərabərsizlik var. Kapitalizmin və dövlət əslində quruculuğunun çünki bürokratiyada bu sosial bərabərsizlikdə rol oynayır. Onun yaratdığı bir ortam var ki, orada artıq varlı və kasıb var. Güclü və zəyif var. Bunlar bir epizod kontekstində birləşə bilər, amma epizodlardan asılı olaraq fərqlənə də bilər. Çünki məsəl üçün müharibə zamanı insanlar Hamışuşan'ın azad edilməsinə sevinir, amma müharibə bitdikdən sonra Hanssa məmurun villasını mətbuata çıxanda görəndə İnsanlar artıq sevinəni var, sevinməyəni var. Yəni bu dəyişir artıq. Yəni situasiyaya uyğun olaraq dəyişir. Və mənə elə gəlir ki bu məsələ get-gedə aktuallaşan və get-gedə indi ola bilər ki, daha sonra biz görəcəyik bu məsələyə. Get-gedə siyasi üst strukturda dəyişiklik tələb edən bir məsələdir necə ki bunu ən yüksək səviyyədə Azərbaycan hakimiyyəti də başa düşür. Prezident özü bu haqqda danışır. Ayraca deyir ki, bununla məşğul olan, məsəl üçün siyasi partiyalarla yeni bir münasibətlər modeli üzərində cəhdlər həyata keçirən bir qurum formalaşır və s. və s. Yəni bunun fərqindəliyi var artıq. Yəni ki hakimiyyət başa düşür ki, cəmiyyət artıq ardıcıl olaraq get-gedə daha da yeknəsək olmayacaq. Yəni daha fərqli strukturu var cəmiyyətin və məsəl üçün alt təminatlı insanlarla bağlı sadəcə sosial iqtisadi sahədə işlər görmək pass eləmir. Eyni zamanda bunlara təmsilçilik və iştirak anlamında da hansısa, eee, hansısa töhfələr verilməlidir. Ona görə də məsəl üçün partiyalarla bağlı, müxalifətin zərurəti ilə bağlı hakim sinif və ya hakim komanda fikirlər söyləyir. Bu haqqda danışılırlar ə indi bunu hara qədər apara bilərlər, o ayrı bir məsələdir, çünki orada. Və bu apara bilirlər məsələsi maraqlıdır da. Yəni onlar çalışırlar ki, yəni sənin də dediyinlə, özüm də müşahidəmdən belə qanaayitə gəlmişəm ki, mə onlar nə qədər də vəziyyəti başa düşsələr də, amma tam olaraq istəyirlər ki, hər şey onların müəyyən etdiyi gündəliyin içərisində baş versin. Yəni bu gündəlikdən kənarda hansısa bir siyasi fəaliyyət olmasın, hansısa bir media fəaliyyəti olmasın ki, bu axıra qədər bu ingilislər demişdən yəni ki, manage olunsun, idarə olunsun axıra qədər. Bizim bu söhbəti tənqid edə biləcək hansısa bir izləyici deyə bilər ki, axı müxalifətin zərurət zəruri olduğunu anlayırsa siyasi elita. Burda çox belə ciddi ıı, idarə eləməyə ehtiyac yoxdur. Sərbəst buraxsınlar, seçki olsun. Sərbəst buraxsınlar, azad media olsun. Kampaniya aparma e, haqqı e, haqqı olsun siyasi partiyaların, vətəndaş cəmiyyətinin və s. və onda o özü özünü tənzimləyəcək. Nəyə görə indi bu idarə et idarə necə deyim, idarə olunan e, müxalifətin zərur zəruri olması yanaşması ilə azad buraxın. Müxalifət zəruri isə azad buraxın. Onlar özləri özlərini tənzimləsinlər və rotasiya olsun. Bundan bağlı nə? Əm, yaxşı suallardır. Əm, deyə bilmərəm ki, bunun dəqiq cavabları var məndə. Əm, və ya mütləq əm, cəmiyyət deyək ki, bu müzakirələrə nə qədər hazırdır? onu müzakirə etmək çünki ə, ə, bizdə bu siyasi qütbləşmə ə, və ya belə deyək, bir tərəfdən avtokratik hakimiyyət, başqa bir tərəfdən onu tamamilə inkar edən ə, müxalif ə, strukturlar arasındakı münasibətlər sanki ə, uzun bir müddət davam edibdi və çox dərinə gedibdi. Və mənə elə gəlir ki, bu bəlkə də bu ədavət, bu ə, qarşılıqlı nifrət ki, yaranıbdı. Bu bu gün bəlkə də imkan vermir ki, tam olaraq, deyən ki, hakimiyyət komandası əmin ola bilsin ki, biz məsəl üçün əgər azad seçki keçirsək, hansısa bir şəkildə müxalif qruplara imkan versək ki, onlar gəlsinlər, parlamentdə təmsil olunsunlar, hökumətdə təmsil olunsunlar. Bu bizim sonumuz olmayacaq. Yəni mənə gəlir ki, bu çox eksistensial bir məsələyə gəlir diylənir Azərbaycan nümunəsində. Hakimiyyətdən getmək və ya hakimiyyəti paylaşmaq Belə düşünülür ki, son olacaq. Və bu qorxu, bu təhlükə, bu risk hakimiyyəti həddindən artıq ehtiyatlı olmağa sövq edir. Elə elədir ki, onlar bütün addımlarını çox incə belə deyək, meyarlarla ölçüb bitsinlər və bu da belə deyək, bu sahədə islahatlar üçün çox böyük əngəl yaradır. Yəni bu eksistensial risk, yəni mövcud olma riski ki, var ortada. Bu çox böyük problem yaradır. Və bu əslində çox maraqlıdır ki, biz, biz verlişdən əvvəl də səhnə müzakir eləyirdik bu Türkiyə misalını. Bizim üçün bu mənada məncə çox maraqlı bir təcrübədir, çox maraqlı bir tarixdir və biz buna çox az baxırıq. Yəni bu haqqda çox az bəlkə də danışırıq ki, Türkiyədə tək partiyalı sistemdən, yəni avtoritar sistemdən demokratik çoxpartiyalı sistemə keçid necə baş verib. Sadəcə bir dənə əlavə edeyim, bizdə o mövzu da çox maraqlıdır ki, və anlaşılandır. Bizim tarixi demokratik inkişaf proseslərini təhlil eləyəndə daha çox istinad olunur. Post sovet məkanı, şərqi Avropa, şərqi Avropa məkanı, xüsusilə Gürcüstan və indi Türkiyə tərəfin açılması çox maraqlıdır. Xüsusilə indi Türkiyə ilə Azərbaycan arasında bu qədər sıx strateji və mənəvi səviyyədə əlaqə var, dağ əməkdaşlıqları və s. yəni mənim yaddımda da ki, biz əm, Türkiyədə bir seminara qatılmışdıq. Yox, biz onları dəvət etmişdik, yəni bura gəlmişdilər. Onlar 14 may gününü qeyd edirlər. 14 may 1950-ci il Türkiyədə ilk azad və demokratik seçki keçirilibdi. Yəni 1923-cü ildən cümhuriyyət qurulubdu. 27 il sonra ilk seçki keçirildi, azad seçki. Çünki o vaxta qədər Türkiyədə tək partiyalı sistem mövcud idi. Cümhuriyyət Xalq Partiyası ki, Atatürkün partiyası idi və cümhuriyyəti quran partiya idi o demək olar ki hər şeyi nəzarət eləyirdi. və başqa bir partiya heç kimin ağlına da gəlmirdi. Yəni tək parti dönəmi deyillər. həm icranı nəzarətlərdi, həm qanunvericiliyi, evvericiliyə nəzarət edirdi. Məsəl üçün yerlərdə Türkmən vilayətlərində valilər həm də CHP-nin yerli rəisləri idi və seçkilər də çox belə deyək müəmmalı şəkildə keçirilirdi. Yəni tək partiya dövrü 1950-ci ildə bitir. Amma maraqlıdır ki, necə bitir? Bunun bitməsi, bu, bu proses çox maraqlıdır. Yeni bir partiya yaranır. Demokrat Partiyası və bu partiya CHP-nin içindən çıxır. O vaxta qədər müxtəlif cəhətlər olur CHP tərəfindən ki, lojal belə deyək, partiyalar yaratsın, məsələn, müstəqil partiya yaradırlar. Türkiyə Böyük Millət Məclisi-nin içindəki deputatlardan onlara icazə verirlər ki, tənqid eləyin hökuməti, amma bir yerə qədər də. Amma Demokrat Partiyasının yaranması 40 40-cı illərdə, 45-ci, 46-cı illərdə və seçkilərdə ilk iştiraki 1946-cı ildə. Bu artıq, yəni bir inqilabı dəyişikliyidir. Amma yenə də söhbət nədən gedir? Söhbət ondan gedir ki, demokrat partiyası CHP-nin içindən çıxan partiya olur və ideoloji olaraq heç bir fərqləri olmur. Yəni ə, hətta insanlar əvvəl başa düşmürlər ki, yəni bu partiya nəyə lazımdır? Yəni əgər ə, CHP varsa, yəni və siz eyni şeyləri deyirsinizsə. Amma söhbət nədən gedir? Söhbət ondan gedir ki, müəyyən bir qrup çıxır hakimiyyətin içindən və Dərki hakimiyyət bu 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 işləri düz görmür, hökumət bu işləri düz görmür. Biz onu daha yaxşı görə bilərik. Və bunu dediyi zaman cəmiyyətin müəyyən bir hissəsindən dəstək alır. Yeni ittifaq yaranır. Məsəl üçün intelleqensiyanın bir hissəsi qoşulur, biznesin bir hissəsi qoşulur və orada çox maraqlı bir fərqlənmə yaranır ki, məsəl üçün Vəhbi Koç Cumhuriyet partiyasını, xalq partiyasını dəstəkləyir digər biznesmenlər xur olardı ki, biz Demokrat Partiyasını dəstəkləyəcəyik, çünki biz bunlara daha çox bəyənirik və s. Am düşdü sonradan Türkiyə tarixi, siyasi tarixində Demokrat Partiyası ilə bağlı problem başlayır yaşanmağa 50-ci illərdən sonra ki, onlar da avtoritarlaşır, haqq və hüquqları əzməyə başlayırlar, jurnalistləri tuturlar və s. Amma nəticə itibarla o döənəmi atlatdıqdan sonra Türkiyədə çox parçalı sistem formalaşır və ıı, bu günə qədər davam edən bir sistemdir və məclis çox vacibdir. Yəni məclisdə onların iştiraki, təmsilçiliyi və s. yəni ki, bunlar çox vacibdir Türkiyə sistemi üçün. Iı, və bu gün məsəl üçün 2-3 gün bundan əvvəl maraqlı belə bir şəkil gördüm mən Twitterdə ki, əm müdafiə naziri və daxili işlər naziri Türkiyənin. Onlar gedib müxalifət partiyaları ilə görüşlünlər və hansısa bir əməliyyat haqqında, Türkiyə hərbi qüvvələrin keçirdiyi bir əməliyyat haqqında onlara məlumat verildilər. Yəni bu o demək idi ki, məsəl üçün müxalifət partiyaları bunlar legitim iştirakçılardır siyasi prosesin, dövlətin bir parçasıdır. Yenə də yəni dövlət deyəndə biz çox zaman ancaq hökuməti düşünürük çünki eləbi ki gözümüz elə görüb ona öyrəşmişik də amma dövlət yeni mənada məncə başqa şeyləri ehtiva etməlidir. Yəni müxalifət partiyaları, vətəndaş cəmiyyəti, media, yəni ki bunlar hamısı dövləti təşkil edir. Çox vacib məsələ nədən ibarətdir ki Türkiyədə o dövrdə Cümhuriyyət Halk Partiyası başa düşür ki Sosial iqtisadi problemlər getdikcə artacaq və bunun qarşısını almağın yolu sadəcə hökumətin siyasəti deyil. Yəni hökumətin siyasəti ilə bunu bir yerə qədər həll edə bilərsən. Burada politics lazımdır. Policy yox, politics. Yəni ictimai siyasətə imkan verilməlidir ki, insanların fikirləri dinlənilsin, onların mövqeləri publik məkanında olsun və bu həm iştiraki artırır, həm də o eksistensial təhlükələri ortadan götürür. Yəni bunu biz biraz ə, Azərbaycan reallığı ilə parallel aparsaq, yəni bu son ə, argument ki, hökmət anlayır ki, ona müxalifət lazımdır, məs bu eksistensial böhranı aradan qaldırmaq üçün ə, və bu nümunə ki, göndərir iqtidar partiyası özünün müdafiə nazirini və daxili işlər nazirini göndərir müxalifət partiyaları rəhbərlərinin yanına ki, bəsə hansı bir əməllət gedir onunla bağlı bəlkə də məxfi məlumatı onlarla paylaşırlar ki, məlumatlı olsunlar. Bunu biz biraz Azərbaycana tətbiq edəndə görürük ki, hökumət mənim özümü gördüyüm budur ki, hökumət hardasa özünə yaxın və özünün əməkdaşlıq edə biləcəyi müxalifətin yaranmasından maraqlıdır, amma eyni zamanda bəlli müxalif çevrələr var ki, onları tamamilə kənarda saxlamaq istəyir. Bizdə tam fərqli hə, istiqamətlər. Həm deyiləm, fərqlidir, ki? amma həm də bənzər də. İndi mən Türkiyə örneğini deyim. Məsələn, şur hem CHP-də, hem Demokrat Partiyada ə, mühafizəkar qruplar var idi. Yəni onlar bir-birini düşmən görmək kimi şey seçiblər, strategiya seçmişdilər. Məsəl üçün CHP-dən iktidar partiyasında mühafizəkarlar qrup var idi ki, deyirdi ki, nə danışırsınız? Ümumiyyətlə olmaz. Yeni partiyanın yaranmağı nəyə lazımdı? Müxalifət partiyası, yəni nə ehtiyac var buna? Bütün islahatları iqtisadi və sairəyə ki, biz özümüz eləyərik. Yuxarıdan aşağı. Yəni artıq bələdiyyəyə baş ağrısı lazım deyil bizim üçün. Eyni zamanda, yəni ki, orada da bir eksistensial qorxu var idi ki, bu yeni yaranmış dövlətin məhvünə gətirib çıxarda bilər və s. Ə İsmet İnönü, Türkiyənin prezidenti və CHP-nin başkanı o başqacür düşünürdü. O düşünürdü ki, yox, islahatları Avropa, Qərb modeli ilə eləmək lazımdır. Ümumiyyətlə o Türkiyənin qərbləşmə yolunda diqqət edirdilər və bilirsən ki, məsəl üçün 1951-ci ildə Türkiyə NATO-ya da girir, yəni o klubada üzv olur. Bu, bu çox maraqlı məqamdır ki, başda duran insan prezident konservatorların yox, CHP-də reformistlərin yanında olur. Və Ey ni zamanda yeni yaranan partiya müxalif partiyasının içində də iki qanad var idi. Biri deyirdi ki, hökumətlə heç bir anlaşmaya, heç bir ittifaqa getmək olmaz. İkincisi deyirdi ki, yox, hökumətin içindəki reformistləri dəstəkləmək lazımdır. Ya nö moderatlərə, o mütədidillərə dəstək vermək lazımdır ki, onlar hökumətin içində qalib gəlsinlər. Daha sonra onlar bu siyasi reform məsələsində bizimlə birgə olsunlar. Və elə də oldu. Çox qəribədir, çox ağıllı bir strategiya seçdilər. Yəni məsəl üçün Cənal Bayar adlan Məndərəs, onlar müxalif olaraq müxalifətdə olan belə deyək, radikal, belə deyək ki, o ekstremist adlanırdılar. O qrupların təmsil o qrupların mövqelərini zəiflətdilər ki hakimiyyətdə mötədidlər qabağa çıxsınlar. Hətta belə bir maraqlı bir məqam var idi ki Adnan Məndərəsə deyillər ki Fevzi Çakmaq keçmiş general 44-cü ildə istəfaya gedir ki o gəlsin partiyanın başkanı olsun Demokrat Partiyanın. Adnan Məndərəsə Baş üstə düşür ki, Fevzi Çaxmaq gəlsə, Fevzi Çaxmaqın çaxmağın nüfuzu çox güclüdür xalq arasında və o anti-inönüdür. Yəni inönüyə çox qarşıdır. O gəlsə Demokrat Partiyasının rəhbərliyinə proses dayanacaq. Yəni o ümumiyyətlə əgər Fevzi Çaxmaq gəlsə, o hətta düşünürdü ki, CHP-dəki radikal qanad ki var, deyir ki, Demokrat Partiyası ümumiyyətlə bağlamaq lazımdır onlar qalib çalacaq, qalib gələcək. Və o necəsə söhbəti fırladır, imkan vermir ki, çapma gəlsin şeyə, partiyə. Çox maraqlı bir oyun gedir orada. Başqa bu mötədd hakimiyyətin içərisindəki mötəddillər məsələsini Hı -hı. sən qeyd elədin. Refarislər də demək olar. Refarislər, o islahatçılar onu ə, indi çarxaq Azərbaycana ə, tətbiq eləyir. Düzdür, Azərbaycanda ə, müəyyən eləmək çətindir hakimiyyətin içərisində. İslahatçılar kimlərdir? Ümumiyyətlə islahatçı statusunda olan insanlar varmı? İslahat məyə ilə gəlir ki, biraz çox transformativ bir ifadədir. Mm -hmm. Yəni o bu qədər yavaş və bu qədər tədrici gedən bir proses deyil. Amma yenə deyək ki, müəyyən yeni idarəetmə prinsiplərini qəbul etməyə mm -hmm. hazır deyək ki, qruplar var və bu özünü gördüyüm qədərilə daha çox bürokratiyanın formalaşmasında mm -hmm. göstərir. Yəni ciddi, yaxşı təhsilli olan ıı, və kimin şəxsi əlaqəsi varsa, deyir ki, həm də yaxşı insandır. Belə pis niyyəti yoxdur, bacarıqlıdır, qabiliyyətlidir. Bu tip insanlar indi hal-hazırda bizim hökumət bürokratiyasının içərisində, daha doğrusu dövlət bürokratiyasının içərisində çoxdur və yeni bu tip insanlar da gəlir. O Türkiyədəki nümunəni biz bura tətbiq etsək, onlarla bağlı Ə iki fikir var. Bir fikir budur ki, bu insanların çox olması nəticə itibari ilə oyun qaydalarının dəyişməsinə gətirib çıxardacaq. Daha idarəetmə daha səmərəli olacaq. Potensial olaraq korrupsiya faktları aradan qalxacaq. Və üçüncü, hətta belə uzağa gedib deyirlər ki, insanların həyat şəraiti daha da yaxşılaşacaq. Mhm. Bürokratiya nə qədər savadlı, qabilətli və yaxşı insanlardan ibarət olsun. Başqa bir fikir də budur ki cəmiyyətdə siyasi islahatlarla bu müşahidə olunmasa, bu bürokratiyanın yeni insanlarla ibarət olması. Onda bu insanlar da bürokratiyanın içərisində onlar da korrupsiyaya uğrayacaqlar, onlar da pozulacaqlar, çünki üstlərində heç bir ictimai nəzarət mexanizmi yoxdur. Və bu iki iddianın ikisi ilə də bağlı nə deyə bilərsənsə. Birincisi bayaq da qeyd etdiyim kimi, yəni biz gərək dövlətə kompleks bir şəkildə baxaq. Yəni dövlətin bir hissəsi hökumətdirsə və ya məclisdirsə, başqa bir hissəsi məsəl üçün iqtisadi oyunçular, iş adamları və səhrədirsə, digər bir hissəsi də vətəndaş cəmiyyəti dediyimiz bir qismdir ki, bunlar nə iqtisadi fəaliyyətlə məşğuldular, nə hökumətdədilər, nə bürokratiyadadlar, sadəcə olaraq məsəl üçün onlar cəmiyyətdə müəyyən funksiyalar var, onları icra edirlər. Məsəl üçün media deyə və ya hətta deyək ki, ruhani funksiya, deyək ki, məsəl üçün din insanları və ya siyasi partiyalar və ya digər dərnəklər, təşkilatlar, maarifçiliklə məşğul olan insanlar və s. Dövləti biz kompleks şəkildə əgər nəzər yetirsək, baxsaq dövlətə görəlik ki, əgər hansısa islahatlar baş verəcəksə, onu sadəcə bir qismində etməklə məhdudlaşmaq olmur. Yəni deyək ki, siz deyirsiniz ki, biz bürokratiyanı islah edəcəyik daha yaxşı idarəçilik olacaq. Bu işin sadəcə bir hissəsidir. Çünki dövlət mürəkkəb bir mexanizmdir və dövlətin belə deyək, hakimiyyətlə və ya hökumətlə eyniləşdirilməsi əslində sonradan elə problemlərə gətirib çıxardır ki, onu həll etmək çox çətinləşir. Yenə də məsəl üçün o Türkiyə örneyində biz görürük ki, CHP və dövlət Onlar birləşirlər və bir müddət belə idarə olunur. Sonra görürlər ki, məsəl üçün iqtisadiyyatda o qədər ciddi problemlər yaranıb ki, onu sadəcə bürokratik mexanizmlərlə mümkün deyil həll etməyə çatlın. Ə... Yəni dolası ilə sənin demək istədiyim budur ki, əgər yeni bürokratiya yaranırsa, yeni keyfiyyətdə və yeni tərkibdə bürokratiya yaranırsa, həm də bu bürokratiyanın səmərəliliyi təmin edə biləcəyi, onun üzərində ictimai nəzarət qura biləcəyi paralel olaraq vətəndaş cəmiyyəti prosesi də getməlidir. Mediyada müəyyən qədər azad olmalıdır ki, o öz zərində bir nəzarət hiss eləsin, ictimai nəzarət hiss eləsin. Hə, yəni e, belə deyək də, məsələn bu masanın ən azı 3 ayağı olmalıdır ki, o dayana bilsin. Də. Yəni Hı -hı. birinin üstündə dayana bilməyəcək ikisinin də, yəni ki 3-dən başlayır sanki belə bir şey. Əm 20 mənə elə gəlir ki, get-gedə ona doğru gedir. Xüsusilə mənə elə gəlir ki, iki məsələ burda çox çox vacib rol oyna, iki faktor var ki, mən məsəl üçün onlara çox vacib hesab edirəm. Birincisi nəsil dəyişimi ki, məsəl üçün Azərbaycanda indi və bir müddət sonra tamaman fərqli bir nəsil yaşayacaq. Və bu nəsil lin gözləntiləri, ehtiyacları və dünya görüşü artıq əvvəlki kimi idarəçiliyə və ya dövlətin əvvəlki strukturuna uyğun gəlməyəcək. Bu fərqli bir nəsil olacaq. İkinci məsələ kapitalizm və onun yaratdığı təsirdir. Ki Ə, kapitalizmin ə, nəticəsində siniflər yaranır, bərabərsizlik formalaşır, güclü, ə, zəif, yoxsul, kasıb və s. bu məsələlər formalaşır, ortaya çıxır ki, buna cavab sadəcə bürokratiya ilə mümkün deyil, sadəcə policy ilə mümkün deyil. Buna cavab kompleks şəkildə olmalıdır. Burada hamı iştirak etməlidir. Məsəl üçün biznesin özü, iqtisadiyyat aktyorları iştirak etməlidir. Və bunu get-gedə daha çox biz hiss edirik ki, məsəl üçün ən azından ritorikada iqtisadiyyat nazirliyinin dediyi şeylər çox fərqlənir əvvəl dediklərindən. Yəni bunlar hiss olunur ki, məsəl üçün problemin dərindliyini başa düşürlər. Bu ritorikanı, yəni deyirsən ki, bu problemin dərindliyini qəbul etmək yavaş yavaş ona gətirib çıxara bilər ki, həm də praktik müstəvidə o problemin aradan qaldırılması ilə bağlı da işlər görülsün. Ola bilər, ola bilər. Hı -hı. <coughs> Mənim ə, sadəcə ə, demək istədim odur ki, ə, işə işin içinə hansısa bir mərhələdə siyasət girməlidir. Məsələn, dünənmən bir post yazmışdım bununla bağlı və düzdür, daha çox dil məsələsini qabartmışdım ordakı məmurların rəsmi dili əslində çox cançıxıcıdır, çox, çox cançıxıcıdır. O, tarif şurasının son qərarını əsaslandıran bir hə, məmur danışırdı, vəzifəsi yadımdan çıxdı. Ona qulaq asıram. İndi adam biraz polis adamı olaraq məcburdur qulaq asın, hə, o, əsas o mətindəki əsas yerlərə fikir versin, amma o qədər cansıxıcı idi, o qədər quru idi, cansıxıcıdır, cansızdır və çox maraqlıdır ki, dünən baxdığım mənim ə, ə, ictimai televiziyada Türkiyə Azərbaycan forumunu verdirdilər. Ankarada baş verirdi və o kontrasta daha yaxşı görünür o şeylər. Məsəl üçün Türkiyədən tərəfdən olan bütün çıxışçılar onlar ə, çox maraqlıdır. Yəni ki, onlar söz deyə bilirlər, danışa bilirlər. Yəni hətta mən yazmışdım ki, şair kimiydilər bir arada bir kövrəldidlər adamı. Belə çox gözəl təmas qura bilirlər insanlarla. Bizimkilər çıxdı, hansı ki, məsəl, ola bilər ki, çox ciddi işlərlə məşğuldular, amma danışdıqları şeylər o qədər darıxdırıcı, o qədər sıxıcı idi ki, və onlar məsəl üçün cəmiyyətlə də elə danışırlar. Azərbaycan cəmiyyətinin çox ə, qəribə bir bürokratik dillə danışırlar ki, ə, o dil artıq cəmiyyət üçün məqbul deyil. Fərqli bir dil olmalıdır, diskurs olmalıdır. Mənimə gəlir ki, o dil altında onlar özlərini qoruyurlar həm də o potensial risklərdən. Hə. O dil eləbi ki bir qoruyucu funksiya rol oynayır. Məsələn, mən izləyirəm Twitter-da və sosial mediada bəzi xaricdə təhsil almış Azərbaycanlılar var. Onlar Azərbaycanla bağlı hansısa önəmli fikirlər deyirlər. Bunu inglis tilində deyirlər. Görürsən ki, auditoriyanın hədəf əslində bunu eşitməli Azərbaycan dilli auditoriya, amma bunu inglis sinində deyirlər. Mənə gəlir ki, onlar hardasa beynlərinin içində anlayırlar ki, bunu Azərbaycan dilində əsələr bu siyasi istiqamətdə yozula bilər. Mm -hmm. Amma inglis sinində özlərinin bu təhlükəsizlik yerovar yastığı var. Hə. Onu o cür faydələri özlərini qoruyurlar. Gəlir azadlıq məsələsindən çıxır. Azadlıq məsələsindən Yana... çıxır sözsüz azadlıq məsələ. Və ya, məsəl üçün deyən ki, Azərbaycanlı bu sosial media iştirakçıları deyək ki, başqa bir ölkədə, Rusiyada və ya başqa bir ölkədə baş verən hansısa bir hadisiyə dərhal reaksiya verirlər ki, məsəl üçün bu özgün deyil. Məsələn, şun hüquqların pozulmasıdır. Amma Azərbaycanda bunu edə bilmirlər. Yəni risk hiss edirlər, təhlükə hiss edirlər. Ona görə açıq danışa bilmirlər və s. Burada başqa bir məsələ var amma ça təcə, ə, ə o təhlükə və qorxudan başqa da ə, bürokratiya və siyasət ə, iştirakçıları, yəni aktyorlar, siyasətçilər. Bunlar fərqli kateqoriyalar olmalıdır. Yəni bürokratlar xalqla danışmaq işgencəsindən kənarda qalmalıdır. <laughs> Çünki onlar onu bacarmırlar çox vaxt. Düzdür, yəni bəzən siyasətçilər və bürokratiya bunlar qarışır bir-birinə, amma yəni sən fikir versən, məsəl üçün inkişaf etmiş demokratik ölkələrdə nazir vəzifələri bunlar siyasi vəzifələrdir çox vaxt. Yəni ki o e, bürokrasiyə aid olmayan insanlar da çox var və bəlkə də sırf ona görə ki, məsəl üçün bürokrasiyanın içində mm -hmm. çox e, ilişib qalmasınlar. Yəni siyasətçilər təyin olunur və insanlarla onlar danışır, xalqla onlar danışır. Və professional hətta peşəkar bürokratik ə, ənənənin özündə ə, bu cür belə bir prinsip var ki, ə, bürokrat xalqın xidmətçisidir. Mm -hmm. O bölücülük yarada biləcək ideoloji siyasi mübahisələrə girməməlidir. Onun peşə etikası on tələb edir ki, onun üçün fərq yoxdur. Onun xidmət etdiyi vətəndaş sağçıdır, solçudur, dindardır, ateistdir, mütədidlidir, kimdir? O hər kəsə bərabər gözlə baxmalıdır və xidmət etməlidir. Hə, düzdür. Yəni bu daha çox yəni demokratik cəmiyyətdə deyək ki, bunu biz deyə bilərik. Əm, amma dediyim kimi, yəni bürokratiyan dili və siyasətin dili. Bunlar fərqlidir və fərqli olmalıdır. Və məyə elə gəlir ki, Azərbaycanda artıq ehtiyac formalaşır. Və bunu get-getə daha çox ə, hiss edirəm mən və mən gəlir ki, insanlar da bunu hiss edir ki, xalqla danışa bilən adamlar xalqla danışa bilən dildə danışmalıdır. Yəni ə o, o dil dəyişməlidir. O çox maraqlıdır ki, məsəl üçün 90-cı illərdə daha çox azadlıq var idi və o dil sanki mövcud idi. Yəni hətta məsəl üçün hökumətin içindəki insanlar daha çox siyasətçi idilər. Nəyinki bu düzdür, yəni bu son formasiyaya biraz fərqlidir bu texnokratik hökumətdir və bu prosesin rasionallaşmasıdır daha çox. Yəni bürokratiyanın bir rasionallaşdırma mexanizmi də əslində. Və bu məna ya məna da bu çox yaxşı bir şeydir ki, yaxşı bürokratiya işləsin, qurulsun, insanlara xidmət daha keyfiyyətli bir şəkildə çevrilsin də, yəni o publik xidmət. Amma publik xidmət, public service sadəcə bürokratiyadan ibarət olmalı deyil həm gedir. də siyasi izahını verə biləcək təmsilçilər olmalıdır siyasətçilər, olmalıdır. siyasətçilər olmalıdır, jurnalistlər olmalıdır, vətəndaş cəmiyyəti olmalıdır və s. yəni ümumiyyətlə ictimai işlə məşğul olan bütün insanlar üçün eə imkanlar olmalıdır ki, bu publik xidmətlə məşğul olsunlar. Yəni bizdə çox vaxt məsələn o publik xidmət daha çox dövlət qulluğuna deyək ki, aid edilir. Digər bütün ictimai funksiyalar sanki yaddan çıxır. Hı hı. Mən bu yaxınlarda bu dostlarla söhbət eləyirdim, yəni belə məmur dostlarla və deyirəm ki, John Stuart Mill deyirdi ki, məsələn, hökuməti tənqid edən istənilən adam əslində dövlətə qulluq edir, publik xidmətdədir. Ha, hə, onlar da zarafatla mənə dedilər ki, onda gəl səni biz qeydiyyata salarsan. <laughs> Pensiya yaşına çatanda dövlət qulluqçusu pensiyası alarsan. <laughs> <laughs> yəni belə bir zarafat etdilər, amma mənimə gəlir ki, yəni mesajı çox çox insanlar düzgün başa düşür əslində. Məsələn, prezidentin dəfələrlə iqtisai nəzarət haqqında dedikləri. Yəni bu əslində real ehtiyacdır artıq. Yəni bu əvvəlki kimi bəlkə də gəlişi gözən sözlər deyil. Yəni onlara lazımdır ki, kimsə bu onlar bu məsələlər haqqında danışsın. Hakimiyyət bunu hiss edir, ehtiyacı var, yaranır və s. Mən düşünürəm və ümid edirəm ki, o müharibədən əvvəlki ki, proses başlamışdı bu siyasi islahatların Hı -hı. şəkilləndirilməsi, yeni siyasi modelin tapılması Bu proses davam edəcək. Daha eee bələdiyyəyə keyfiyyətli bir şəkildə davam edəcək, mən ümid edirəm. Və daha çox məsləhətləşmələr olacaq. Sadəcə siyasi partiyaların özüylə yox. Ümumiyyətlə dediyim kimi, yəni ictimai sahədə olan bu işlərdə söz sahibi olan digər insanlarla da olmalıdır bu proses məncə. Təbii ki, əsas iştirakçılar siyasi partiyalar olacaq ama yenə də və bəlkə də məsəl üçün gələcəkdə fərqli bir transformasiyalar da görə bilərik biz. Məsəl üçün hakim partiyanın deyək ki dəyişilməsi və ya onun içindən başqa bir partiyanın çıxması. Yəni bilmirəm yəni ki bu ssenarilər nə qədər uyğundur Azərbaycan üçün. Amma Yəni fərqli ə, şeylər də ola bilər. Yəni siyasi ə, siyasi strukturlaşmalar da ola bilər. Rəşad ümid eləyək ki, ə, Azərbaycanda baş verən dəyişikliklər John Stuart Mill-in o söylədiyinin ruhuyla baş verər. Tənqidçilər düşmən kimi görülməz, tənqidçilərin üstünə süyni şəkildə belə öyrədilib tənqidçilərin üstünə göndərilməz. Mansə dördən də müsbət dəyişikliklər olar. Çox sağ ol gəldiyin üçün. Aşk olsun, çox sağ ol, çox sağ ol ki, təşkil etdiniz bu söhbəti. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin patron icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmək imkanı əldə edəcəksiniz.